Bu 15-20 dəqiqəyə əriməli idi, amma bəzisi heç 15-20 dəqiqə nədir, 1 saat yarımda da ərimədi, olduğu kimi kütlə kimi qalmışdı və artıq köpüyə çevrilirdi. Bundan başqa da orada göstərə bilmədiyim başqa bir nüansı qeyd eləmək istəyirəm ki, bir neçə vaxt keçdikdən sonra adətən vanil aromatizatoru olduğundan gözəl iyi gəlməlidir. 2 saat sonra idi, biz artıq eksperimentdən sonra gəlmişdik. İçəridə xoşa gəlməz bir qoxu var idi. Köhnə yağ iyi kimi yağ iyi de gelirdi hatta. Onun size gönderebilmemişim. Sonuncu suyla karıştırıldıktan sonra da bu da artık onun terkibindeki yine de qatdıqları yağların terkibidir. O süd əvəzi qatdıqları hamısı yani belki de dediğiniz kimi o tekrar istehsaldan artık qayıdıb, istehsal müddəti bitib. Yani deyirəm orada təmiz məhsuldan heç bir əsər əlamət yoxdur. Xarab olmuş bir yağ qoxusu gəlirdi.